Salih, biyosfer sözün mənası nə demək? Hayat deməkdir. Biyohəyat sfera təbəcə demək. Biyosfer təcrübə olmağı nə qədərdir? Alış ımı şəkilçisini istifadə eləmə. Hə. Biyosferin təqribi qanlığı nə qədərdir? Eşmədim. Biyosferin Biyosferin təqribi... tabi Hə? 34-36 kilometr. 34-36 kilometr qanlığa malikdir. Doğrudur. Biyosferin var olma səbəbi nədir? Niyə həyat var? Biyosferin çünki burada həm litosfer, atmosfer, hidrosfer üçü bir yerdə canlaşıb deyə burada canlı həyat var ona görə. İndi mən de deyirəm, nə səbəbə canlı var? Canlılar kimin səbəbinə var? Günəş. Ha, Günəşin. şey, güneşin bir de torpağın üstünde. Bəli, gün istilik və enerjisi. Torpağa görə biosfer var. Tamam. Torpaq nədir bəs? Torpaq Aha. yerin üst təbəqəsində sünütülərə malik humus qatından ibarət Üst təbəqə. Bitki üst bitən üst təbəqədir. Yerin mümin qatı. Humus nədir? Humus da onun mümbitli hissəsidir. Sürüntü olan hissəsidir. Ya. Yaxşı, torpağın tərkibində humusun miqdarı artdıqda. Torpağın da Keyfiyyəti ha, keyfiyyəti. Rəngi necə olur? Açılır yoxsa tüpləşir? rəngi getdikcə tündləşir. Tüpləşir, tamamilə doğru. Yəni, tünd torpaqlar daha məhsuldardır deyə Daha bilərik. məhsullar. Yaxşı, Qara, qəhvəli, qonur, şabalıdır bunlar. İndi qulağa. Torpağın yandan görünüşü, horizontalların cəminə nə deyirlər? Profili deyilir. Birinci qat adlanır. Akumulyatif. İkinci qat adlanır. İkinci de elüvyaldı. Üçüncüsü illüvyaldı. En Ana ahırda da ana sıfırdı. sütun. Yaxşı, o akumulyatif dediğim birinci qata həm də nə deyirlər? Həm də ki humus deyilir ora. Həm Çünki də orada ki, sürüntülər bəli. İkinci qata elüvyala həm də nə deyirlər? toplaşır. Yuyulma qatı deyilir. Ama elüvyala nə deyirlər? Elüvyalda da şey, humus getdikcə artacaq. Deməli, elüvyala nə deyirlər? Yuyulma məhsullarının toplandığı qat. Onun üstü Toplandığı yer. elüvyalda toplanır. Yaxşı mı? Ben. Ya sana bir tane böyle bir sual verim. Humus katı zonaldı yoksa azonaldı? Humus katı endojen olduğuna göre azonal olur. Dəqiq olsun. Dahilde. Dəqiq olsun. Humus katı Dahilden değil. sərfin Ha, altında. zonal alacağız, zonal. Geri zekalı. Yaxşı, bak Zonal çürük mü? Adaptı var mı? Kulağız. Bəs ana sütun zonaldı yoksa azonaldı? Hansı? Ana sütun. Ana sıxır. O da onun Ha. dahilinde size zonal olur da. Lazım olurlar. Daha nasıl olur? Bütün Nece torpaq. yani? Yerin altında da var da her yerde var. Boz torpağında altında nasıl olur var. Kara torpağın altında da nasıl olur var. Kahvenin de altında var. Hem kırmızı sarı ferri rahatında. Ha, ana sıxır. Anılmalıdır. Anı olmasa o birisiler törenmez. Başa düştüğün her Da. şey anılmasına yıkılır. Tamam mı? Hı. De, buradalar mexaniki tərkibinə görə neçə yerə bölünür? Mexaniki tərkibə görə deməli şey iki yerə bölünür. Gilli gilizəli, qumlu qumlu Aha. Hansı qəşəng torpaqdır bunun? zalı. Şey, qumlu qumlu zalı. Orada dənəvər olur, kəşən olur. Yararlı torpaqdır. Təsərrüfata xeyir Aha. verən torpaqdır. Bəli, yaxşı. Məhsuldar torpaq. Ya, Məhsuldar. cilli cilizəli yapışqan olur, su hava keçirməyən olur. Düzdür. Yapışkan su geçirmeyen bəli, yararı azdır. Bəli, yararazdır, yararsız torpaqlardır. Ya, Aha. torpaqlar qurulmasına görə neçə yerə bölünür? Kuruluşuna göre strukturlu, struktursuz olur. Strukturlular dənəvər, kəşən, yararlı olur. Təsərrüfat üçün önəmli deyil. Struktursuz da yararsız olur. Yaxşı, dörd tane torpaq adı demiştim ki, bunlar qəşəngdir, strukturlu Qara, torpaq. qəhvəyi, qonur, sabalıdır. Ay, maladesi, əhsən. Bəs struktursuz torpaqlardan bir neçəsini deyə bilərsən bile. Şey boz cəmən, ondan sonra boz qonur, qırmızı sarı Ferrari, ondan Podzol, sonra podzol. podzal, simli podzal, bəli. Bu Ha. səhər tərəfi onların torpaqları. İndi gəl sən mənə deyəcəksən, torpağın yaranması üçün birillik bitkilərin rolu çoxdur yoxsa çox illik bitkilərin? Əlbəttə birilik. Çünki biriliklər həm tez yetişir, həm də ki tez gedir deyə torpaqda sürüntülər daha yaxşı olur. Ona görə də bu daha yararlıdır. Qidalanabilir. Bəli. Əhsən. Yaxşı, gəl bir dənə də belə bir söz soruşum. Torpağın yaranması üçün meyilli çox olmalıdır, az olmalıdır. Meyilli az olmalıdır. Yaxşı, torpağın yaranması üçün rütubətlənmə misalı nə qədər olmalıdır? 0,5 ile 0,9. Bir ara.
Yaxşı. Bəli. Biri almasın da, biri almasın. Bir Biri belə almasın. almayacaq. Bəli. Okey, tamam. Yaxşı, bəs temperatur nə qədər olmalıdır? Sağ olun. Temperatur 28-30 dərəcəyə qədər getməlidir də. 28-30 çox dediniz, sağ olun. 14 10 dərəcə. Hə, 20 10 dərəcə. dərəcə. 14-21 aralığında olacaq. Yaxşı, temperatur elə olanda 14-15. daha yaxşı olur. Yani. Yaxşı, bəs sən mənə de görüm, Aysəli, bu torpaqla bağlı işimizi bitirək. Məncə elə bu buraları bildin kifayət edir. De Aha. görüm. Atmosferdi, hidrosferdi, litosferdi. Ha, hidrosferdi o zamanlar neçə yerə bölünür? Bunu da qısa özət edək. Hidrosfer de 3 yere bölünür. Plankton, nektonlar, bentoz. Səthdə yaşayıb fəal hərəkət edə bilmir. Planktonlar, bakteriyalardan ibarət. Planktonları yeyir. Nektonlar. Aha, amma dibdə yaşayır, yaşlı olur, lentvari olur. Onlar da bentoslardı da. Niyə yaşlı Meduzalardı, spotlardı. Bəli. xərçəng kimlər? Niyə yaşlı lentvari olur onlar? Səbəblər. Lent varı olmaları niyə? Bilmədim onu. Ya suyun dibindədir. Neyinə görə? Bu yolda nə var? Suyun dibindədir. Ha, dibine göre. Suyun dibindədir. Bunun üstündə nə var? Bir yığın su kütləsi var. Yəni nə var? Təzyiq var. Təzyiq Təzyiqə var. göre. Bəli. O basır on aşağıya. Lent var ya. Yaxşı, tamam. Bəli. Yaxşı. De görüm indi atmosfer, hidrosfer, litosfer, biosfer. Bunlar birləşib 50-55 kilometr qalınlığında nə yaradır? Coğrafi təbəqə yaranır. Coğrafi təbəcəni yaradır. Coğrafi təbəcənin inkişaf mərhələsi. Neçə inkişaf mərhələsi var? Üç inkişaf mərhələsi var. Biogenə qədər ki, biogen, bir də ki, antropogen. Tamam. Biogenə qədər ki dönem hansı dövrü əhatə edir? Biogenə qədər ki, dövür arxiv proterozoid da. Proterozoid. Adı üstündə nə deysən? Biogenə qədər, yəni həyata qədər. Bəli, Arxeyinə gizli həyatda, bəli. proterozoid. Proterozoid yaxşı, biogen mərhələ. Biogen mərhələdə fanerozoidu. Paleozoi, mezozoi, bir də ki kainozoi, o dövrlər. Bəli, kainozoida əhatə edir. Və nəhayət müasir mərhələ olan antropogen Ən mərhələ axırda da antropogen, insan dövrü təsiri. insanın fəal təsiri. Antropogen amil deyəndə nə başa düşürsən? Antropogen amil deyəndə, yəni insanların Bəli, dünyada gördüyü şeylərdə, insan insan əli dəydiyi şeylərdə. insanın yarattığı, düzəldiyi, yəni o Yarattığı organik olmayan da belə deyək. var. Genomik olmuş landşaft deyək. Yaxşı. Hı. Sən mənə de görüm. Coğrafi təbəqənin hansı qanuna uyğunluqları? Qanun bütövlükdür, ritmlikdir, bir də zonallıqdır. Zonallıq, aymalıdır. Yəni Bütövlük, zonallıq. ritmilik və zonallıq. İndi de görüm, coğrafi təbəqənin bütövlük qanunu uyğunluğu deyəndə bizim Salih nə başa düşür? Coğrafi komponentlərin bir növ qarşılıqlı təsiri də. Aymalıdır. Yəni bir komponent dəyişəndə nə verər baş? Bir komponent dəyişəndə digərləri də dəyişəcək də. Çünki bir-birlərinə zincir şəkildə bağlı Ay, qarşılıqlı təsirləri var. dərinci kompleks bütövlükdə dəyişir. Də. Anladım. Yaxşı mı? Aha. Ha, bəs de mənə görüm. Coğrafi təbəcənin ritmilik qanunu. Neçə yerə bölünür ritmilik? O da 3 yerə bölünəcək. Sutka ərzində olan, illik olan, bir də çox illik. Çox illiyor. Sutkalık ritmikiyə səbəbdir. Yerin öz ətrafında fırlanmağın deyəlim. Aha, yaxşı, güzel. Bəs de görürüm, sutkalık ritmika ya nələri misal göstərə bilərsən? Yerin özü ətrafında fırlanması deyirəm, tamamdır. Nələri misal göstərə Kürəklərini göstərə bilərik. bilərsən? Aha. Ondan sonra Sonra. sutkanın yaramasını gösterebilir vesaire bunlarla. Değişmez. Fizik açıdan. Öyle mi? Bunları misal. Amplitude. Bəli, bunları misal gətirə bilərsən. Bəs illik ritmikiyə nələr aiddir? İllik de güneş etrafında fırlanır. Onlar da muson küləkləri diye bilərik. Olsun. Mövsümü Aha. küləkləri. Fəsillərin yaranması diyerek. Yani güneşin etrafında fırlanması neler baş verirse onların hamısı. Sonra dene, dene, fırlatma. Sonra. Ne? Değil mi? Ha, de diyorum ben. Ne kadar? Gece gündüzlerim demedim mesela. Neyi?
Kutup gece gündüzler de fasiller dedi, muson da Gündüzler, ay Sonra Garnon gıdalanan sayıların yazda daşması. O da Onun ya çok bari. Ha, ben ileri şunu alalım. geçti. Ne de? Ayı. İlyacatır. Bildim İlyacatır. bildim. Okyanlardaydı. Öyle bir şey vardı. Bir de kar yazda eriyor. Şimdi bu illihlik mi kar? Bildim. Yakışık. Neyse. Buna bir tane kuş koyduk çekti. İndik Tamam. kaldık. Çok illihlik mi kar? Çok illihlik mi kar diyorum ben. Çokillikte misal olarak şey C signallar olar. Sonra planetlerin paralı demişti. Devri Düzülüşü çözümler diyeyim. olan Platformalar. ben. Aha, platforma geosinkronal. Geosinkronal platforma çevrilmesi. Gezme. Zira gölleri daha ağırlı göl. Kars göllerinde. Tazelenmesi, Tazelenmesi. Ben. Akarsız göller, daimi donukluklar, Daimi donuşluğu. okyanlar. Tamamıyla doğru. Ya. Bas, değil mi, ne görüyorum? Coğrafik tezegeni zonallık kanunu uygunluğu. Zonallık kanunu uygunluğu diyen seyrek bölünür zonallık kanunu İki yere uygunluğu. bölünür. Üfüki bir de şagülü zaman. Zonallık var. Dağlar ümumiyyətlə necə zonallıqdır? Ona nə deyirik? Dağların nə deyirik? Zonallık şagülüdür. Dağ ətəyindən Ya. zirvəyə qədər gelir. Az zonalda deyə bilərəm dağlara vasit. Vasit Deyə nə bilər. deyirik? Deyə bilər. Dağlar az zonal. Düzənliklər son. Ekvatordan qütbə doğru. Təbii zonaların dəyişməsi nədir? Hansı zonallıq? Ekvatordan qütbə doğru. Təbii zonalar dəyişir. Bu üfüqi zonallıqdır yoksa şaqlı? Üfüqi zona. Ama dağın zirvesine doğru tabii zonların değişmesi. Şagülü İndi gel görüm demene görüm indi sen ay Salih. Bu zonallığın yaranmasının sebebi nedir? Zonallığın yaranmasının sebebi. Ya yani niye zonallık yarandı? Bir yer niye çöl, bir yer niye sehra, bir yer niye meşe, bir yer niye tayga, bir yer niye buz oldu? Yani ne sebebi bu oldu? Çok basit cevap Üzülü Salih internet chat'te onunla ben cümlesi. Ne deyim. dediniz? Derim ki Aha. zonalılığın yaşamasının sebebi ne? Zonalığın yaranmasının sebebi odur ki yani Bak ne bileyim. çömeyle. Bak sen edin. Ben demeli bu coğrafi kuşakların bu serhatlar olsun, adlar olsun yani birbiriyle şeydir. Necə deyim? Ne? Fərqlənir de. Ben Aha. deyim Sonra təbii zonalar var əmələ gəlir şey ondan da. bak Ha, yok değil. çayların Ha, diyebiliriz suları değil bir de grunt suların değil üç esas çay sular bir de grunt suları onlar o intra zonal değil, bu başka şey. şimdi eğer Benim yemeli şey demirdi. ne Güneşin yeri geyi beraber ancak qanlar bu şekilde istemesi. bu şöyle ama ha, o Ha dedi. ya, düz. Deri, ne deri? Deri ki, bak söze bak. Temperatür ve rütubetin geyri beraber. Lakin, Kızdırmasın. bak söze bak. Lakin, kanuna uygun şekilde paylanmasından yarandı zorlam. Aynı oldu. Sağlık ya. Şimdi bak sağ belədir. Üfüki zonallığının bozulması Mintrazonal. adlanır. Kulumu göstereyim böyle. İntrazon. Azonal. Mikrozonallığı yaranır. İrit sahiller su kesilmeyen surlar kuran sular. Yaxşı. Bəs duxun çatır buna cavab ver görür. Ne görür? Bəs şagülü zonallığın pozulması O da inversiya adlanır. Elə ne adlanır? inversiya deyirik. Yaxşı. İndi gəl beynini bir dənə qarışdırım səni. Aha. Kampanitlə birləşir nə yaradır? Komponentler birleşir, zonallık yaradır. Cevap eleme. Ne yaradı? Coğrafi tabaka. Hayır. Ne yaradı? Ece yaradı zaman. Ne yaradır? Ya çömeyim. Coğrafi tepeci en büyük nedir? En büyük tabakadır. Bunu ben Ha, zaten böyle cevap veriyorum. Benim tarif edildiğim cevap veriyorum. Başım. Coğrafi tepeci en büyük nedir? Diyor sorunuz nedir? Yok hayır. Kampanet Bu. Kampanitler birleşir. hele değil siz bildiğin. Kompleks geri zekalılar. Ha daha birleşik kompleks.
Ha, Evet, tabii komple. bak, bilirdin mi dilin ucunda. Bak demeli Tamam. komponentler birleşir. Kompleks yani. Vay diye sorry. Hiç olmaz. Adını nasıl değil mi? Bir kulak as. Aha. Komponentler nete yere bölünür? Neler? Komponentler nete yere bölünür? O iki yere bölünür. Bu zonallık, Hayır, zonal komponentler. Bir daha bir zonal de komponentler. azonal Dedim eksojenlerin hamısı. komponentler. Eksojenlerin hamısı zonallara aitti. Aferin. Ama endojenler Dahilde olan bütün hadiseler azonaldı. azona. Yani dağ, vulkan, zelzele, ekvatorda da olabilir, tropikte de Doğru. mülayimde de. Su ekvatorda, su tropikte de, su arktikte de. Yani Doğru. azonaldı dağ, bunun sonrası yok. Ama dedim ki tropikte biten Gangal gelip ekvatorda bitebilmez. Veyahut da kütükte yaşayan pingvin ağayı gelip ekvatorda Ne yaşayabilmez be. yaşayabilmez. Böyle. Yani, veyahut da şimdi mülayim yavrusu tropikte düşebilmez. Alçak tercih, zonaldı. Tamam. Yüksek zonaldı. Temperatür zonaldı. Aydın oldu mu ne diyelim? Yani Tamam. bütün proseslerin hamısı zonal, Doğru. endojen proseslerin hamısı ise azonal. Azon aldı. Tamam mı? Bu geçsin işini. Sonra Hı. dedim ki şarjın zonalının bozulması inversiye adlanır. Burada Tamam. geldim. Bes inversiyeye sebep nedir? İnversiyanın sebebi pozulmadı da, yani diğer şeyle tavış dallar misal göstereyim. Yukarıya kalktıksa havanın Bozuldu. Ne sebep oldu? Yağış, yağış, yağış bozuldu. zaraptan gelen Bir tropik zaman hava dahilinde başka kütleleri bir orada pozulacak. zaman Ne oldu olmanda. hem? Hava kütlelerini de diyebiliriz. Hava kütlelerinin aslında karşısına alan orada reliefinde. Evet. Reliefinde bir ülkemiz de var. Relief olur. Ha. Bir de yalıntı. Tamam Hı mı? hı. Yaxşı. Nöbeti sual salihleri olsun. Şu burada diqqət. Baxın. Aha. Aha. Meyləsin salih. Ürək Buyurun. ürək. Ekvatoriyal iqlim kuşağının təbii zonası. Təbii zona həmişə yaşıl rütbətli meşələr. Ekvatoryal Rütbətli ekvatoryal meşeler. meşələr. Vale, torpaqları. Torpa kırmızı, sarı Ferrari. Hem de adlanır. Hem Laterit. de Latari. Laterit, aferin. Evet. Cervantes ekvatoryal Selva. meşelere değeceğim. Çok Cervantes yar okuyor. ekvatoryal meşeleri Çok çok yar yanlış okuyordu. Yani aferin. mertebe mertebe. Çok ya, ben de güneşi görmeye için boy atır, orası orası getir, orası Tamam. getir. Tamam. Nöbeti sual belədir. Sub ekvatoriyalı yumuşak təbii zonası. İndi kulağa ver. Sub ekvatoriyalı Sabahın mesela. çiridir. Abi İki çiridir. yerden. Değişik. Ha, Çiridir. buyurun. Çiridir. Demeli demeli bak. Bu sub ekvator, bir ekvatorun bir de tropikin arasındadır. Daha düzdür. Var. Aferin. Ya da İndi bak. keçidi. Subekvatorun, ekvatora yakın olan hissesinin tabii zonası. Savanla Değiştirme kıvamı. meşeleri. Savan Yok, mı? şey, ekvatora yakın Tropika değiştiren rütubatlı meşelerdi. Tropika yakın savanla. yakın olan hissesi savanla. O Tuxum savanla. sadır dediğim sana etsen helal olsun. Aha. Bak, Afrika'da savanalardan tropik sahraların arasında mevsimi kuraklığın müşahide edildiği bir yer var. Hansı çıktı? Müşahede edildiği yer var. Hansı Çin'e? Ne adlanır? Benim hala Kampos. Yok bu. Afrika'da değil. Afrika değeri. Paramo. Nerede Afrika değil. Bu nokta yazan kimdi? Bunun adını göremiyorum. Adı neydi bu ben? noktanın? Sahil dedim elim. Afrika. Sahil. Ha. Kimiydi o Sahil nokta? Salih. Miydi? Ha. Ülker. Rusya. Sen ülkenin afadısın. O nokta yazan yazmıştı. Ha, on bilmem kimdi. Yardıma düştü sahilde Dikkat dedi. O nokta kim idi? Gizli kahraman. düzgün. Yaxşı. Ehsen sana. Helal olsun. Sahil. Sahil yadınızda kalsın. Mövsümü kuraklıkların müşahide edildi. Okey. İndi nöbeti sual belədir. Cənubi Tamam. Amerika şimalda Orinoko Kovalığında Giviana yaylasında savanna seyrəmişələr İspanca adlanır. İspan. Bak hoş İspanyol. Ola. Ha? Leonos. Dianos adlanır. Tamam. Cənubda Brazilya'da. Brazilya'da yaşıyor. Campos.
Portugal dilində Kompost. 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 Sual belədir. Liyanusun yağıntısı hansı fəsildə, kompostun yağıntısı hansı fəsildə düşür? Şimalın yayda şey iyul avqust. Kompostda cənubun yay dekabr yanvar fevral. Ayşe, deməli hansı fəsildə düşdü? Yay fəsildə. Ay Bəli. Ha, olur. Onun izləyici ola bilər. Elə bir şey ola bilər. Kəşfiyyat xarakterli sızı baramıza. Bu da tas ola bilər. Salih, diqqətli cavab. Deməli, yaxşı. Çeşitli tropikə. Tropikin əsasən materiklərin qərbində, okean sahillərində, soyuq okean cəryanlarında rütubətli tropik. Nə yarandı? Rütubətli. Soyuq okean cəryanlarında. Ha soyuq okean cəryanının quraq səhra yarımçıq. Sizdə səhra yarımçıq. Zona təbii zonasını deyirsiz də siz. Zonasını deyirəm. Hə. Torpaqlar nə olacaq? Boz sarı. Boz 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 qonur. Boz boz qonur. Sarı nə? Sarı olsun. Sarı çiz. Səhər isə. Getdim materiklərin şərqində rütubətli tropikdə. Hansı təbii zon olacaq? Şey, yağıntısı il boyu bərabər paylanandır da o da. Təbii zona, təbii zona. İqlim istəmirəm. İl boyu bərabər deyil, özü bərabər. Hə, şey, savanalardı da orada da. Yox, savan olmaz. Rütubətli tropik meşələr, şeydir, rütubətli tropik meşələr. Bir də dəyişən rütubətli meşələr. Bir də dəyişən rütubətlilər, bəli. Mən Avstraliyada dəyişən rütubətli meşələr. Canlı, bəli. Şeydir, tropik meşələrdir. Cənubi Amerikada dəyişən rütubət. Cənubi Amerikanın şərqi ilə Avstraliyanın şərqi ərkisi tropikdir. Təbii zonasında dəyişən rütubətli meşələr. Tamam mı? Aha. Hə, yaxşı. Getdi yuxarı subtropikə. Subtropikin aralıq təz kontinental muson tipləri var. Düzdür? Aralıq təbii zonası. Təbii zonası şey. Zodiyarpaqlı meşələr həmişə yaşıl meşə. Çoluqlar. Zodiyarpaqlı, həmişə yaşıl, meşə və çoluqlar. Torpaqları. Sarı torpaqlar. Hə, ya, sarı tutuzdurur. Tropik meşələrə zədə deyə bilər. Qəhvəyi, qəhvəyi, qəhvəyi. Mən, sən, qəhvəyi, sol vasit. Demək, qəhvəyi torpaqlar. Sonra getdik kontinentalar. Subtropikin kontinentalın təbii zonası nədir? Savanlı seyrə meşələr. Savanlı seyrə meşələr. Savanlı nə? Səhra və... Səhra yarım, səhra. Səhra, quru çöllər. Səhra və yarım səhra. Məlləm, subekvatorda hansı səhralar var? Səhra, quru çöllər. Subekvator nədir? Subtropikdən danışır. Hə, mən subekvator gələ eşitəm. Yox, yox. Hə, torpaqda boz qonur, səhrada şimdi də. Şabalıdı deyil burada. Yox, yox, bozlar bozlar. Şabalı, açıq şabalı. Hərə oradan buradan get, bozuldu deyəm, hanım. Musson, ailəm baxdı. Musson, Mussonun nədir? Təbii zonası nədir? Mussonunki də şey, bir dəqiqə, təbii zonası yayda bol yağıntılı şey. Yox, o təmin bir dəqiqə. Dəyişkən tipəti. Musson meşələri də müəllim, Musson meşələri. Buna nə deyəsən? Buna nə deyəsən? Dəyişkən tipəti. Dəyişkən rütubətli meşələr. Bəli, oqqa vermək lazım deyil, bəsit. Deyirsən, Musson yayda yağış verir, qışda da quraq olur, düzdür. Qışda quraq olur, bəli. Və salamda. Yayda yağış, qışda quru. Yayda yağış, qışda quru. Rütubət nəyə nədir? Dəyişən rütubətli meşə, bu qədər bəs. Dəyişkən. Torpaqda kırmızı Ferrari sarıdır. Torpaqlar, sarı torpaqlar. Bəli. Sonra qalxdıq mülayimə. Mülayim iqlim qurşağının daxilində materiklərin qərbindən şərqinə doğru Avrasiya. Tipləri var. Mülayim dəniz, mülayim kontinental. Sahildə mülayim, mülayim kontinental, kəskin kontinental, axırda da musson. İndi mülayim dənizin təbii zonası nədir? Mülayim dənizin təbii zonası şey, nədir? Çöl meşə çöl, deyil mi? Enli yarpaqlı meşə. Enli yarpaqlı meşə. Çox eləmədiyiniz. Dəniz mülayim, deyil mi? Mənim enli yarpaqlı meşələrdir. Torpağında qonur meşə, qəhvəy meşələrdir. Qədək salam, qonur meşəsəsən. Orada çöl yaranmışsın. Bax, qulaq az, salih, qulaq az, qulaq. Qadında saxlar. Mülayim dəniz. Mülayim dəniz. Dəniz sözü zaten sənə rütubətdən xəbər verməlidir. Signal getməlidir. Ha, dəniz deməli bu rütubətdir. Rütubətdə nə çox?
Başı. Söyle çırıktı ne? Söyle şeydi. Mülayim kontinentalıydı. Kulağız. Kulağız yadında saklar. Mülayim Aha. deniz. Yumuşak yay serin il boyu rutubetli. Suvarma için suyu olmaz. İrlanda, Britanya, Niderland, Belçika, Lüksemburg, Danimarka, Fransa'nın da gerbi. Mülayim Galiba. deniz. Aha. İl Tamam. boyu rutubetli. Kışı yumuşak 3 derece. Yay serin 15-17 derece. Simerli mevsimi yoktu. Simer Ha, değil mi? bilmiyorum. Ay ne oldu? Demek ki Ha. yumuşak ne oldu? Evli yapma meşaları oldu. Konut torba. İni cidim Aha. materyal yani Şarkı Avrupa'ya geldi. Orada Şimal Atlantik deryanı vermiştir rütubet sadaladığı yere. Mülayim Aha. den. Cidim içeri. Mülayim kontinental. Mülayim kontinental. Yine indi tabi zonası. Çöldü, çöl. Karışık meşeler. Karışık meşeler. Bak Ha. bir de üzüldü. Estağfurullah. Yemel bak dostum. Aha. Mesela adına fikir ver. Mülayim kontinental. Gördün burada adı. Mülayim kontinental. Hı. Ama da, mülayim olan yer enlidir. Kontinental olan yer iğnedir. Enli de var, iğne de var. Ne olacak? Enli ile iğne bir yerde. Karışık meşe. Mesela torpağı simli podzol. Aydın oldu. Simli pozo var. Bak, bildiği burası. Şimdi bak gör mesela nerede. Şimdi bu, gerçi bir enliliği de yerdi daha. Düzlü buradan buraya kadar düşün. Ha bunun bu şimal ise serhatlı var ha. Şimal serhatlı olacak dediğim karışık meşe. Düş aşağı. Aşağıya düşen de meşe çöl. Çöl tabi zonalarda Söyle mülayim mi? Ha. kısımlar. Aydın oldu. Aynen. Yaş. Demek sonra çeşitli kontinental. Ural Dağları, Şergeteyler, mülayim kontinental bitti. Kontinental başladı. Kontinental'da dursak bak mülayimlik gitti. Mülayim gitse demeli orada hansı yarpaklı ağaçlarda gitti işine? Orada artık nerede? Enli. Yarpaklı Enli. orada cevap Enli farklıydı. ne kalacak? Yine yarpaklılaşacak. İğne yarpaklı. İğne Haygan. yarpaklı. Ayga ve salam. Torpağı. Çim de gitti lan. Podzol, Yok. simli Çim gitti. Podzol. Haydi oldu. podzol. Başa düştüz. Demeli. Sonra Podzol. çeşitli zaten Muslona da değişen rutubetli meşe. Şimdi geldi Subartik'e. Subartik'te mülayime yakın olan hissesinde tabi sonra ne olacak? Şey iftida Hmm. çıngıldı. Ha tabi Yok sonra olacak. ne? Ama hadi bir dakika. Tundra meşe tundra da. Ve Şimdi kaygalanım. yok öyle yok tayga ne gezer orada? Meşe tundura. Demeli O da mülayime meşe yaz. tundra. Tayganın üstü. Tayganın üstü de bir çıkın. Meşe tundura. Spesifik ağacı toz ağacı. Toz Anladın? ağacıdır. Toz Ha. ağacı. Spesifik ağacı. Toz ağacı. Meşe tundura. Yakışır mı? Şimdi kulağız. Arktik'e yakın olan hissesi ise olacak tundura. O da tundra da. İki Tamam. tane. Meşe İftar. tundura. Tundura. Torpaklar da tundra gibiydi tundra. Artık'ın tabi zonası Tundra. nerede? Artık'ın. Artık ikinci buz sahralardı. Buz Estağfurullah. sahralardan zaten bu sahra oldu. Şey İlk su. torpağı da iktidar çıngıllık İlk kayalık yok. İktidai torpa. Buzun altında kalan iktidai torpa. kayalıktı onlardılar. Ve Belli. iktidar çıngıllık da değil, değil mi? Öyle mi? Yok iyi yok. Öyle su diye bir. Hele yok değil de söyle. Ya. Ne işin var? Belki dolu. İktidar kapak Allah'ım. nedir? Hmm. Ya. Demeli Salih Beyefendi. Sana bir Aha. de yanında olsun böyle. Subtropik iklim kuşağının Aralık Denizi'nde olan zodyarpak meşe ve çöl var ha. Aha. Ancak subtropik iklim kuşağına mahsus tabii zonadır. Düz deyirəm, səhv deyirəm. Zodyal pahalı Aha, meşeler. ancak subtropik iklim kuşağına mahsus tabii zonadır. Yo, orada seftir. Yesef değilim ki. Ne yapalım? Düz değilim, sert değilim. Yanlıştım benim. Çünkü Avustralya'da da var idi. Rega düz dedim. Yok bir dakika. Hadi oradaydı da. Küçük küçük. Üçüncü çıktı yani. Üçüncü ne diye. Hmm.
Bu nöqtə ilə yazan kimdir? Bala, bir adını yaz görək sənin kimsən. Suni intellekt. Süni intellekt, hə? Just give it. Süni intellekt sən eləsən, hə, bax. Adını niyə qoymam sənə, nöqtə qoymam sənə. Deməli, aha. Bax, iş, cavab ver görüm, at səsini cavab ver görüm. Sub deyirəm ki, Zodiyarbaq meşə və kollar ancaq subtropik iqlim qurşağındadır. Sözü düzdür yoxsa səhvdir? Səhvdir mən. Səhvdir deyirsən. Deməli, düzdür deyən yoxdur içinizdə. Hə? Deməli, cavab verirəm, topluluqca geri zəkalısınız. Geri zəkalıların dibisiniz. Sizi biraz motivasiya edeyim. Ancaq subtropik iqlim qurşağındadır sözü düzdür. Tamam mı? İndi sualı... O nə görə də çaşdırıcı sual verirlər ona görə. İndi bax, indi qulaq as. İndi qulaq as. Bax, indi sualıma bax. Deyirəm ki, Zodiyarbaq meşə və çollar ancaq subtropik iqlim qurşağının aralıq dəniz tipindədir. Sözü doğrudur, yoxsa səhvdir? Bu söz səhvdir. Avstraliya materikində subtropikin bərabər rütubətlisində nə var? Zodiyarbaq meşə və çol. Deməli, o bərabər rütubətli dediyin də subtropikin qurşağıdır da, amma tip aralıq dəniz deyil. Bərabər rütubətli. Bildim. Siz sualı birinci verdiyiniz kim verdiniz? Onda biz düz demişik də, səhv deməmişik ki. Siz nə dediniz? Dediniz ki, səhvdir də. Siz dediniz ki, aralıq tipi var, bir də deyin o sualı, o eləməkdir sual, biz də dedik ki, səhvdir. Yox, eləmək səhv qayda alır. Qulaq asaq, paylaşaram. Mən dedim ki, nə oldu? Qayda alır deyəndə sakitləşdim. Deməli, bu sualı belə verim. Dedim ki, ancaq subtropik iqlim qurşağındadır. Sözü düzdür, yoxsa səhvdir, siz dediniz səhvdir. Mən də deyirəm ki, düzdür. Çünki ancaq subtropik iqlim qurşağı, başqa iqlim qurşağında zodiyatmaq yoxdur. İndi ikinci sualı belə verdim ki, ancaq aralıq dəniz tipindədir sözü düzdür yoxsa səhvdir? Bu səhvdir. Niyə? Avstraliyada da bərabər rütubətli subtropikdə. Çünki Avstraliyada bərabər rütubətlisində. Orada şey o tipdədir. Bir dənə olur da. Orada bir dənə olur. Rütubəsi var, South East Point və ya Cənub Şərq. O məhz yerləşir. Baxlı meşə və kollarda. Aynı oldu. Mən növbəti sualım belədir. Şimali Amerika öl təbii zonası adlanır. Şey. Eşitmədim, nə? Şimali Amerika'da nədir? Şimali Amerika'da Freri. Freri adlanır. Cənubi Amerika'da öl təbii zonası adlanır. Pampa. Ama Rusya'da öl təbii zonası adlanır. Step. Rusya'da. Step. Step. Step'ler. Kazakistan'da var, Çin'de Karakorda çöller var. Bu ciddi, bunların işimiz yok. Cənubi Amerika'nın Pampasının diğer çöllerden farkı. Çok yarışlıdır. Var, çöl nerede, yarış nerede? Bir yarış. Burada, burada bitir, burada yetiştirir. Kırmızı garabı. Bəli. Kırmızı garabı. Tamamıyla mənim söylemişti de, yani elverişleri burada. Digərlərlə nisbətən. Xeyr. Yalandan söylə, çox önəmli. Bu Cənubi Amerika parasında mümbit torpaqlarında sən qırmızı qara. Bax, mümbit demə də, belə denə. Denə ki, Cənubi Amerikada qırmızı fərq nədir? Bərabər rütubətli subtropikdə yaranmalıdır. Üstə gələk torpağının qırmızı qara olmalıdır. Aynı oldu. Başa dedik. Bəli. Biz Cənubi Amerikanın çox yarışlı olmağın hansı materikdən fərqli demişdik? Elə bir şey demişdik. Afrika ya da Avstraliya tam dəqiq yadıma düşmədi. Belə də yoxdur Afrika olmaqla. O selva sakit, ekvatoriya meşələrə aiddir. Birini düzəldib, o beşin kör eləmində. Yaxşı. Deməli, növbəti sual budur. Şimali Amerikanın çöllərinin, Pirerinin, Cənubi Amerikanın çölləri, yəni Pampadan fərqi nədir? Meridian istiqaməti uzanır. Bəli, Şimali Amerikada meridian istiqaməti. Bir də mənim
Su topikine E2 deyiləcəyik mən mülayimdə. Amma aşağıda yazı şeydədir. Su topikdədir Həm cavab. də ki, orada buğda yetişdirilir, amma cavabda yetişdirilmir. İkisində de yetiştirdim. Niye yetiştirdim Ve en çok şeydədir da ama Şimali Amerika'dadır. İkisində ölçməmişəm, seçməmişəm. Ama ikisində de var. Arjantin'a Aynen. Arjantin'a dünyaya buğda ispat edilen en belki ölkələrdir. Sesim. Bildiğin. Onda taxılçılıq həm Cənubi Amerika, həm Şimali Amerika verir. Yoxşar cəhət. Yani vermiş. Çöl yoxdur. Çöl varsa demek taxılçılıq var da. Qaratoğlu. Yaxşı. Neyse. Bu geçsin işine. Sonra deməli, çatır çöllərin fərqi. Onu soruşdu. Lianos dediniz, kompost dediniz, saheli dediniz. Bir de bağ çəmənləri var. Bağ ab çəmənlikləri, ab dağlarında. O ne adlanır? Paramos. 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 Yaxşı. Təpəsinə gözünə döyüb şikast edib cavab verdiniz də bir dər.